Silahlı Qüvvələr Günü münasibəti ilə Kəlbəcər rayon icra hakimiyyətinin rəsmiləri tərəfindən Göygöl rayonunun Murovdağ qəsəbəsində vətən müharibəsində şəhid olanların qəbirləri ziyarət edilib. Göygöl rayonunun şəhidlər xiyabanında dəfn olunan Kəlbəcərdən olan şəhidlərin əziz xatirəsi hörmətlə anılıb. Kəlbəcər şəhidləri abidə kompleksi də ziyarət edilib. Reallaşan tədbirdə 103 yaşlı Azərbaycan ordusunun 44 gün ərzində dünyaya nümunə olacaq müharibə nümayiş etdirdiyi vurğulanıb. İkinci Qarabağ müharibəsində Kəlbəcərin 35 sakini şəhid olub, 90 nəfər qazi olub. Sonda şəhid ailəsi üzvləri və qazilərə ölkə başçısı tərəfindən verilən medallar təqdim edilib.